Bu rədзербайдanə Lernin Qaraqabğı Uqutsamp Nor Sadranqner və Harçaqum Ökümət iclasında Azərbaycanı bir sıra məsələlərdə ittiham edən Ermənistanın baş naziri Nikol Paşinyan Qaraqabğda müvəqqəti yerləşən Rusiya sülh məramlarını da vəzifələrini yerinə yetirməməklə günahlandırıb. Onun sözlərinə görə Fərx kəndinə baş verən son hadisələr zamanı Rusiya sülh məramları güyə Azərbaycan ordusunun yeni mövqe tutmasına göz yumub. Ananəvi erməni həssizliyini nümayiş etdirən Paşinyan Rusiyadan bu məsələni araşdırıb aydınlıq gətirməyi tələb edir. Fərhükəndə ətrafında baş verənlər əldə olunan razlaşmaların pozulmasına gətirib çıxarıb. Bunlar Rusiya sülh məramlarının göz önündə baş verir. Bizim hərbiçlər geri çəkildilər ki, Rusiya sülh məramları orada yerləşsin. Lakin onların yerinə Azərbaycan ordusu irəliləyib deyən Paşinyan, bütün bunlar beynəlxalq səviyyədə düzgün araşdırılmalı və qiymətləndirilməlidir, deyə əlavə edib. Əvəla Paşinyan bununla Qarağaqda separatçılara dəstək verdiklərini rəsmə etiraf etmiş olur. Çünki bizim hərbiçlər dediyi silahlılar başqa ölkənin, yəni Azərbaycanın suveren ərazisində təxribat törədən silahlılardır. İkincisi isə Fəruxdəğ uğrunda 1-ci Qarağaq müharibəsində itkin düşən Azərbaycanlıların kütləvi məzarlığının aşkarlanması Paşinyana yaman narahat edib.